Azərbaycan və Ukraynanın 5-ci kanalı Azad olunmuş Qarabağdan silsilə sujetlər hazırlayıb. Video materiallarda minətəmizdəmə işlərindən yeni yol, körpü və digər infrastrukturun salınmasından, həmçinin tarix və mədəniyyət abidələrinin bərpasından bəhs olunub. Artıq Qarabağın bərpası ilə bağlı işlərin 3-cü ili gedir. Yollar çəkilir, dağıdılmış qədim məscidlər bərpa olunur, körpülər salınır, aeroportlar tikilir ilk evvel burada buldozerlər işləyirdi. Minlərlə minanın intensiv təmizlənməsi gedirdi. İndi biz yeni tikilmiş hava limanını görürük deyə sujetin müəllifi bildirir. Ağdama səfərini şərh edən jurnalist qeyd edib ki, Ağdamı Qafqazın Hiroşima adlandırırlar. Çünki burada demək olar heç nə qalmayıb. Hər şey dağıdılıb.